Şıxzadə Məryəmdir. Atamın adı İlham Şıxıyevdir. 5A sinifində təhsil alıram. Çox gözəldir. Mən Şıxzadə Məryəm. Kim qızı? İlham qızı. İlham qızı. Kəlbəcər rayonunun 9 nömrəli tam orta məktəbin qabaqcıl və nümunəli şagirdir. Bir daha səni təbrik edirik. Uğurların bol olsun. Çox sağ ol. Bir. Mən Şıxlı Mir Yusif İlham oğlu. Çox gözəl Şıxlı Mir Yusif İlham oğlu. Kəlbəcər rayonunun 9A tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdir. 1. Çox gözəl bir çağdaş təhsil komandası olaraq bir müddət əvvəl Şıxzadə Məryəm və Şıxlı Mir Yusif sizlə bağlı gəlmişdik və əlinizdəki qəzetimizin xüsusi buraxılışı olan jurnallardır. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun, bundan da yüksək adlara layiq görüləsiniz. Biz sizi qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda vermişdik və sizin adınızı orada işıqlandırmışdıq. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun, bundan da yüksək adlara layiq görüləsiniz. Bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarət ki, sizin kimi qabaqcıl şagirdlərin uğur və nailiyyətlərini bizim həm Çağdaş Təhsil YouTube kanalında, həm də təhsil yenilikləri nöqtə az saytində işıqlandıraq və sizin o cümlədən də sizinlə vətənpərvər mövzusu haqqında söhbət aparaq. Demək, Məryəm balam, sizdən başlayaq. Hal-hazırda neçə sinif oxuyursan, Məryəm? 5A sinif şagirdiyəm. 5-ci A sinifdə. Ən çox sevdiyin müəllimlər hansılardır? Bütün hamısını sevirəm, amma ən çox Sona Həsənova müəllimə. Demək, Məryəm balam, 5-ci sinifdə oxuyursan, bütün müəllimləri deyirsən sevirəm, amma sənin üzərində daha çox əziyyəti olan və sənin yaxşı oxumağında ən çox əziyyəti olan müəllimlər hansılardır? Sona müəllimə, Xatirə müəllimə, Abakar müəllimim, bir də Şakir müəllimim. Bəs ibtidai sinif müəllimi kim olub sənin? İbtidai sinif müəllim Şakir müəllim olub. Şakir müəllim olub. Bizim bax bu çəkilişimiz vasitəsilə müəllimlərinə nə deyə bilərsən? Müəllimlərin hər birinə mənə öyrətdikləri üçün təşəkkürümü bildirirəm. Çox gözəl. Məliyusid qoçaq igidimiz, gələcəyimizin əsgəri. Sən hal-hazırda neçə sinifdə oxursan? Mən 7-ci 7 sinifdə oxursan. Bəs sən üzərində ən çox əziyyəti olan müəllimlər hansılardır? Üzərimdə ən çox əziyyəti olan müəllimlər Elvin müəllim olub, Bəylər müəllim olub, onlara çox təşəkkürümü bildirirəm. Biz də sənə dərin təşəkkürümü bildiririk. İnşallah arzu edirik ki, Azərbaycanımızın dəyərli vətəndaşları olarsınız. Və mən istəyirəm ki, Məryəm balam, soruşuq görək, gələcəkdə sən hansı peşən sahib olmaq istəyirsən? Pediatr olmaq istəyirəm, uşaq həkimi. İnşallah arzu edirik ki, gələcəkdə öz ixtisasına, arzuladığın peşəyə sahib olasan və Azərbaycanımıza gözəl xidmət edəsən. Bəs sən kim olmaq istəyirsən gələcəkdə? Hansı vəzifənin peşəsi? Mühəndis olmaq istəyirəm. Arzu edirik ki, inşallah siz də gözəl mühəndis olasınız və bizim işğal altında azad olmuş rayonlarımızda inşallah gözəl öz işlərini orada tərtib edəsən, təsdiq edəsən. Biz sizi uğurlarınızla, nailiyyətlərinizlə bağlı tanış edirik, amma istəyirik daha geniş tanış olaq. Məryəm, sən dərsdən əlavə nələrlə məşğul olursan? Rəqsə və idmana gedirəm. Rəqsə neçə ildir gedirsən? Rəqsə 4 ildir. 4 ildir. Rəqsə getdiyin müddətdə hansı uğur və nailiyyətlərin olubdur? Biz, demək olar, biz bir ailə konsertində iştirak eləmişəm və bir dənə təşəkkürnamə əldə eləmişəm. Zirədə, açıq havada konsertdə iştirak eləmişəm. Çox gözəl. İdmanı hansı növrə geysən? İdmanım karate. Karate geysən, ayrı maşallah. Neçə ildir geysən? Bir il. Bir ildir geysən. Orada hansı nailiyyətlərin var? Oradan hələ ki, heç bir nailiyyətim olmayıb, amma kəmərim var. Kəmər. Sar kəmər. Mir Yusuf, siz idmanı hansı növrə gedirsiniz? Mən karate, kontakt karate. Kontakt karate. Neçə ildir məşğul olursun idmanla? 2 ildir. 2 ildir. Hansı nailiyyətlərin olurdu? Diplomum olub, birinci yer, medalım olub, yəni bunlar. Çox gözəl. Və dərsdə gələcəkdə inşallah dərslərlə məşğulsan, əlavə başqa idmandan başqa nələrlə məşğul olursan? Nələrlə məşğul... Hobbin nədir ümumiyyətlə yəni? Yəni hobbim... Kitab oxumaqdır. Şeir yazıram. Şeir yazabilirsən? Ha, çox gözəl. Onlar haradasa dərc elətdirmirsən mi? Xeyr, dərc elətdirmirsən.
dərc elətdirməmişəm. İnşallah bizim jurnalımızda, Çağdaş Təhsil Qəzetində və Çağdaş Təhsil Jurnalında və ya Təhsil Yenilikləri nöqtə saytımızda da işıqlandırarsınız. Bəs sən bu da bir çəkilişimiz vasitəsilə hansı müəllimləri, nə deyə bilərsən, hansı müəllimləri daha çox sevirsən? Elvin müəllimin, bəylər müəllimi çox istəyirəm. Yəni, Atraba müəllimin üzərində çox əmək olub, onlara təşəkkürümü bildirirəm. Biz de size dərin təşəkkürümü bildiririk. Gələcək həyatınızda, gələcək kariyerinizde sizə uğurlar diləyirik. Biz sizin məktəbiniz olduğu müddətdə bütün müəllim kollektivində sizə necə yüksək səviyyədə təhsilini tədris etməklərinin şahidi olduq. Ona görə bütün müəllim kollektivində öz adımızdan dərin təşəkkürümü bildiririk. Amma sizin böyük boya başa çatmanda ən çox əziyyət olan sizin valideynlərinizdir. Onlara da öz adımızdan sağ ol deyirik, dərin təşəkkürümü bildiririk. İndi atanızdan, ananızdan danışacağıq. Onlar da sizə öz xeyir duasını verəcək. Yaxşı, siz burada atanıza, ananıza, müəllimlərinizə nə söz verirsiniz? Gələcəkdə necə vətəndaş, necə şagird, necə övlad olmağınıza söz verirsiniz? Gələcəkdə vətənə xeyirli bir övlad olmaq istəyirəm və mühəndis olub Qarabağda şirkətimizi açmaq istəyirəm. İnşallah. Uğurlarınız bol olsun. Gələn çəkilişlərimizi sizlərlə bərabər inşallah Şuşa şəhərində, Kəlbəcərimizdə, mənim adım Müsal Kəlbəcərlidir. İnşallah bizim Kəlbəcərimizdə, Laçınımızda, Ağdamımızda inşallah sizlərlə bərabər apararıq. Yaxşı, bizim erməni işğal altından olan rayonlar var idi. Bunların azad olunma xəbərini işləndə hansı hissləri keçirdiniz? Çox sevindik. Çox sevindiniz. Qürur hissi duydunuz mu? Bəli. Bu torpaqlarımızın azad olunması üçün kimlərə təşəkkür edirsiniz? Cənab baş komandamız İlham Əliyevə. Bəs sonra? Əsgərlərə təşəkkür edirəm. Ali baş komandana təşəkkür edirəm. Şəhidlərimizə. Və şəhidlərimizin anasının qarşısında, anaların qarşısında, onların ruhu qarşısında biz baş əyirik. Hər bir Azərbaycanlı. Şəhidlərimiz və əskərlərimiz və başda cənab prezidentimizin siyasəti olmasaydı, biz bugünkü gündə qalib gələnməzdik. İnşallah sizlərlə bərabər, inşallah gələn çəkilişlərimizi Xocalıda, Xan kəndində, Laçınımızda olmaq ümidi ilə sizdən ayrılırıq. Çağdaş təhsil redaksiyası olaraq, Şıxızadə Məryəm, və Şıxlı bir Yusuf bizim redaksiyamız tərəfindən təltifləməklə təltif olunursunuz. Uğurlarınız bol olsun. Onlayn dərslərində yaxşı iştirak elədiyinizə görə, məktəbdə nümunəvi şagird olduğunuza görə və istedadlı şagird olduğunuza görə bizim redaksiyamız tərəfindən fəxrlərlə təltif olunursunuz. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Nailiyyətləriniz bol olsun. Bundan da yüksək adlara layiq görünəsiniz. Çox sağ olun. Biz Çağdaş Təhsil Komandası olaraq bugünkü gündə ikinci dəfədir ki, sizin qonağınız oluruq. Və siz gözəl ailə, gözəl ailə başçılarsınız və o cümlədən də gözəl övladlarınız var. Birinci növbədə öz övladlarınızın təhsil almaq üçün siz əlinizdən gələni əsirgəmirsiniz və o cümlədən də onların layiqli gələcəkdə vətəndaş olması üçün əlinizdən gələni əsirgəmədiyiniz üçün sizə kollektivimiz adından dərin təşəkkürümüzü bildiririk. Mən istəyirəm ki, birinci atasından başlayaq. Hər bir atanın, ananın ən böyük arzusu övladının və övladlarının xoş günlərini görməkdir. Atası sizin adınızdadır. İlham Şıxıyev. İlham Şıxıyev. Bizim gözəl balamız və gələcəyimizin iqidinə nə arzuluyorsan? Bol-bol uğurlar arzuluyorum. Təhsillərində, gələcək həyatlarında. Əlisinin özü seçdiyi öz yolda uğurlarını görmək istəyirəm. O gün olsun biz çəkdiyimiz əziyyətimizi itirməsinlər. Oğlum da ən əsas oğluma götürürəm. Oğlum seçdiyi yoldan dönməsin. Sağ-salamat, böyüyüb əsgər olsun. Devlətinə, vətəninə, xalqına layiqli bir əsgər olsun. İnşallah, inşallah. Bütün torpaqlarımızın azadlığında bütün əziyyət olan, əmək olan Cənab Ali Baş Komandan İlham Əliyevə təşəkkürümü bildirirəm və bütün əsgərlərimizə, şəhidlərimizə Allahdan rəhmət, qalanlarına can sağlığı. O gün olsun ki, mənim də oğlum keçsin öz borcunu layiqli vətəninə yetirsin. İnşallah. Uğurlar bol olsun, nailiyyətlər bol olsun, kəsin başınızı üzərəsin. Təşəkkürlər. Anası, sizin də istəyərəm ki, siz də özü təqdim eləsiniz. Adınız nədir? Sahibə Şıxıyev. Nə arzulursunuz bizim igidlərimizə, gözəl balamıza? Sağlam, səlavatlı, vətənə layiqli evlad olsunlar. İnşallah, uğurlar bol olsun. O gün olsun ki, prezidentə qayıtçı olsunlar. Amin. Və hansı sənətin peşəni sahib olmağına baxmayaraq, vətənin üçün dəyərli vətəndaş olsunlar. Amin. Və ailələrinin başını uzaq eləsinlər. Təhcə ailələrinin deyil, həm də vətənimizin başını uzaq eləsinlər. Təbrik eləyirik, bundan da yüksək adlara layiq görürsünlər. Sağ olun. Thank you.
Günel, biz sen tanıyırız, özün təqdim et, tamaşaçılarımız da sen tanısın. Quluzadə Günel Asif kızı, Beyləqan rayonunun Eyvazalı kəndi Fəxrəddin Quluyev adına tam orta məktəb 4B sinif şagirdi. Sinif rəhbərinin adı nədir Günel? Eyvazalı Tamilə. Biz də Tamilə müəlliməyə təşəkkür edirik. Hansı fənlərini daha çox sevirsən? Azərbaycan dili riyaziyyat. Bəs yaxşı, hansı müəllimlərini daha çox sevirsən? Ən çox sevdiyim müəllim Tamilə müəllimdir. Biz də Tamilə müəlliməyə təşəkkürümüzü bildiririk. Gələcəkdə hansı peşən sahibi olmaq istəyirsən Günel? Həkim olmaq istəyirəm. İnşallah. Sağ ol. Həkimlik sevgisini kim aşılayıb? Nənə. Hobbin nədir? Boş vaxtlarında nəyə məşğul olursan? Boş vaxtlarında kitab oxuyuram. Həyatda idealın kimdir? Kim kim olmaq istəyirsən böyüyəndə? Kimi oxşamaq istəyirsən? Ananı. Günel, bilsən ki, 27 ilçə torpaqlarımız düşmən işğalatındadır və 27 ildən sonra torpaqlarımız işğaldan azad edildi. Sən ki, kimlərin sayəsində torpaqlarımız işğaldan azad edildi? Rezətimiz və rəşadətli ordumuzu. Biz də şəhidlərimiz altından rəhmət, qazilərimiz altından şəffa, gözyaşlılarımız altından səbr edirik. Və sən bir daha təbrik edirik, uğurlarım bol olsun. Beyləqan olan Elvazlar kənd tam orta məktəbinin qabaqçı müəllimləri bir şagirdi, Quluzadə Günel Asif qızı. Sən bir daha təbrik edirik, uğurlarım bol olsun. Çox sağ ol. Günel, sən bu yerlərə gəlib çatmağın səbəbkarı müəllimlərin və ailədir, atan, anan. Sən müəllimlərinə və valideynlərinə nə demək istərdin çəkiş vasitəsilə? Valideynlərinə və ailəmə çox təşəkkür edir. Biz onlara təşəkkür edirik ki, sənin kimi savadlı şagird yetişdirilər üçün. Bir daha səni təbrik edirik. Ailənin və dövlətin başına hər zaman ucaqdasın. Təşəkkür edir. Bu Gülənə. Günelin bacısı Gülənə. Buyur, sən də bacına nə arz edirsən? Mən istəyirəm ki, bacım oxuyub ayrı təhsil qutarsın, böyük səviyyələrdən ayrı olsun, istədiyi kimi təhsil alsın. Anlaşılır, bir daha sizi təbrik edirik, uğurlara bol olsun. Çox sağ olun. Cüneyt babamızın atası Asif müəllim. Buyurun Asif müəllim, bugünkü gün sevincini sizdə az qismi də olsa bizimlə bölüşün. Balamı təbrik edirəm, səsi uzalardan gəlsin. Nədir, oxuduğu, aldığı diplomda yaxşı olsun. Biz de ne deyə bilərəm balama? Uzun ömür can sağlığı diləyirəm. Amin inşallah. Biz de sizi təbrik edirik. Sağ olun. Uğurları bol olsun. Sağ olun. Atasının, anasının, ailəsinin, dövlətinin başına hər zaman uzat üçün. Sağ olun. İnşallah uğurları bol olsun. Bir daha sizə də çox sağ olun deyirik ki, bu cürlə ağlı kəmalı bir övlad yetişdiriniz üçün. Sağ olun. Sağ olun. Fidan, biz səni tanıyırıq. Özünü təqdim edək, tamaşaçılarımız da səni tanısın. Ərizadə Fidan, Elmətdin qızı, Aşağı Kül Mahmudlu, kəndi 3-cü sinif şagirdi. Fidan, sinif rəhbərinin adı nədir? Afət müəllim. Biz də Afət müəllimiyə təşəkkürümüzü bildirik. Hansı fənlərini daha çox sevirsən? Hansı fənlərini daha çox sevirsən? Azərbaycan dili. Bəs yaxşı, hansı müəllimini daha çox sevirsən? Afət müəllimi. Afət müəllimi. Fidan, gələcəkdə hansı peşənə sahib olmaq istəyirsən? Müəllim. O bir nədir? Boş vaxtlarında nə iş görsən, nə ilə məşğul olursan? Dərs oxuyursan. Və? Rəqbə. Kameraya bax. Əlilə. Fizir rayon Kürt Mahmudlu kənd tam orta məktəbinin qabaçısı və nümunəvi şagirdi Əlizadə Fidan Elmədin qızı. Səni təbrik edirik, uğurların bol olsun. Fidan atası Elmədin müəllim, buyurun, bu günü sevgilinizi bizimlə bölüşün. Mən də sizə təşəkkür edirəm. Fidan balamın yaxşı oxuyur. Mən də buna uzun ömür, can sağlığı arz edirəm. Arz edirəm ki, yaxşı oxusun, atasına, anasına layiqli övlad olsun. Bizə isə təşəkkür edirik ki, bu cürlə sizə də şagird yetişdirdiniz. Çox var ol, təşəkkür edirik ki. Sağ olun. Fidan babası Nüşraman, buyur, bugünkü gün sevincini sən də bizimlə bölüş. Allahdan arzum olsun, böyüsün böyük qız olsun, səsi sonra ali məktəblərdən gəlsin. Amin inşallah, bir də biz sizi təbrik edirik, uğurlara bol olsun. Amin. Sabir, biz səni tanıyırıq, özünü təqdim edin, tamaşaçılarımız da səni tanısın. Orucunu Sabir, Ruslan oğlu, 5-6
Beyləqan rayon Dünya Mallar kəndi tam orta məktəbinin 4-cü sinif şagirdiyəm. Sabir sinif rəhbərinin adı nədir? Mehriban müəllim. Hansı fənləri daha çox sevirsən Sabir? Azərbaycan dili, riyaziyyat, həyat bilgisi, informatika. Bəs sən hansı müəllimlərini daha çox sevirsən Sabir? Aytəkin müəllimə, Mehriban müəllimə, sonra bütün müəllimlərimi demək olar ki. Gələcəkdə hansı peşənin sahibi olmaq istəyirsən? Həkim. İnşallah, babanın davamçısı. Hə. İnşallah Allah nəsib etsin. Hobbin nədir? Boş vaxtlarında nə ilə məşğul olsun Sabir? İdmanla və dərslə. Xəyal, biz səni tanıyırıq. Özünü təqdim et, tamaşaçılarımız da səni tanısın. Mən Aslanov Xəyal Amiloğlu. Füzuli rayonunun Qaydış 8 qəsəbəsində yaşayıram. 7 saylı məktəbinin şagirdi, 10-cu sinif şagirdiyəm. Sinif rəhbərinin adı nədir? Xəyal. Rəftar müəllim. Bizə Rəftar müəllimə təşəkkürümüzü bildirdik. Sağ olun. Hansı fənlərdən çox sevirsiniz? Musiqi, Azərbaycan dili, riyaziyyat. Bəs yaxşı, hansı müəllimlərini daha çox sevirsən? 27 müəllimi və Gülər müəllimi. Hobbin nədir? Boş vaxtlarında nə ilə məşğul olursan? Musiqi ilə məşğul olan tar çalım. Gələcəkdə hansı peşənin sahibi olmaq istəyirsən? Musiqi müəllimi. İnşallah Allah nəsib etsin. Sağ ol. Bir parçanı ifa elə. Hansı parçanı sevirsən? Bir dəmə ifa edeyim. Aslanov Xəyal Amiloğlu, sənə bir dənə təbrik edirik. Uğurların bol olsun. Çox sağ olun.